Qazancımızı artırmağın yolu düzgün yatırım etməkdən keçir. Əks təqdirdə ya vəsaitimizi itirəcəyik, ya da gəlirimiz olmayacaq. Çoxları bu mövzuda doğru qərar verə bilmir. Hətta bəzən borc alıb biznes qurmağa çalışanlar da var. Bəs görəsən, pulu çox olanlar onu nəyə yatırmaq istəyərdilər? Sərmayəniz olsa nəyə yatırarsınız? Sərmayəm olsa, evlatlarımı, nəvələrimin oxumağına sərf edirəm. Bir də daşınmaz əmlak alaram. Torpaq, gələcək üçün, onlar üçün. Məntiqli sərmayə kriptovalyuta, blokçeyndir. Çünki buradakı əsas məntiq pulun və yaxud da ki, kriptovalyutanın hər kəsdə olub və hər kəs tərəfindən təsdiqlənən bir şey olduğudur. Sərmayəm olsa, özüm bir layihə yaradan və o layihə startup kimi öz bütçəmi yatıram. Daha da geliriniz artırması üçün insanlar genəldə emlak işi ilə uğraşıyorlar. Yəni, ufak da olsa ya da altına, ikisindən birinə yatırırdım yəni. Fikirlər müxtəlifdir. Əksəriyyət isə qızılı uğurlu yatırım sayır. Ancaq mütəxəssislər belə fikirləşmir. Qiymət dəyişkənliyi səbəbindən bunu riskli hesab edirlər. İnvestisiya üçün ən uyğun sahələrin kiçik biznes və daşınmaz əmlak olduğunu deyirlər. Daşınmaz əmlakların biz evlərindən nəzər tuturuq. Evlərin özünün də alınması, həmin obyektlərin kirayə verilməsi özü də məqsədə uyğundur və daha yaxşı kiçik biznesə köməklik göstərir. Təhsil xidmətlərindən görə bilərik perspektivləri. Təhsil xidmətləri hal-hazırda bizim şagird və tələbə heyətimizin ehtiyacları vardır, tələbatı vardır bazarda. Belə ki, onlar hər hansı bir nailiyyətlərə nail olmaqdan ötürü universitetə, məktəbə və digər xarici ölkələrə təhsil almaqdan ötürü müraciət elədiklərinə görə həmin o xidmətlərə ehtiyacları vardır. İnvestorlar da həmin sahələrə investisiya yatırsalar daha yaxşı olar. Əlimizdə olan sərmayələrin investisiyası üçün vahid qızıl qayda yoxdur. Bu əmlaka, səhmlərə, depozit və qızıla, hətta mələk investor kimi startaplara da yatırıla bilər. İqtisadçıların fikrincə, seçdiyimiz sahənin uğurlu olması isə risk və gəlir arasında əlaqənin düzgün qurulmasından asılıdır. İnvestisiya prosesləri zamanı əsas məqamlardan biri də ondan ibarətdir ki, biz nəzərə almalıyıq ki, ilkin qoyduğumuz vəsait də itirilə bilər və onların kəmiyyətində də azala bilər ki, gəlir gözləntisi itki ilə rastlaşa bilər. Çünki bütün investisiya qərarları, gələcək yönəliş qərarları, gələcək proqnozlaşdırılırsa da, amma proqnozların realizasiya olması ehtimalları da gələcək müddətin uzunluğundan asılı olaraq, gələcəyin müddətindən asılı olaraq azala bilər və bu baxımdan vətəndaşlar, investorlar investisiya qoyarkən bu məsələlərə diqqət eləməli. Ölkəmizdə pulu 2 qat artırmaq üçün kriptovalyuta və səhmlərə maraq göstərənlər də var. Lakin mütəxəssislər bu yatırım növlərini də riskli sayırlar. Təcrübəsi olmayanlara daha çox ənənəvi sahələrə sərmayə qoymağı tövsiyə edirlər. Salatin Pirmuradova, Zahar Haşimov, Telesəhər.